Əziz məktəblilər, bugün sizə oxuyacağım hekayə Kristofor Kolumbun yumurta oyunu hekayəsidir. Böyük səyyah Kristofor Kolumb həyatının son illərini İspanyada keçirirdi. Hara gedirdisə, xalq onu alqışlarla qarşılayırdı. Ancaq onun belə sevilməyini, belə şöhrətlənməyini təbii ki, gözü götürməyənlər və qısqananlar da vardı. Bir gün Kardinal Mendoza Kristofor Kolumbun şərəfinə sarayda bir ziyafət təşkil edilmiş. Şəhərin bütün əyyan əşrəfi bu ziyafət məclisinə təşrif gətiribmiş. Kardinal məclisdə söylədiyi nitqində bu məşhur dəniz səyyahının adına təriflər yağdırır, onun göstərdiyi böyük xidmətlərdən ağız dolusu danışır. Bu qədər tərif dolusu sözlərdən bir o qədər də xoşu gəlməyən bəzi zadəganlar kardinalın dediklərinə dodaq büzürdülər. Bununla çatdırmaq istəyirlərmiş ki, Amerikaya gedən yolu kəşf eləmək o dərəcədə də çətin iş deyilmiş. Zadəganların belə hərəkətindən tutulan Kristofor Kolumb xidmətçilərə işarə edərək onlardan bir yumurta gətirməsini xahiş edir. Sonra yumurtanı əlinə götürür və məclisdəki qonaqlara üzünü çevirib soruşur. Sizlərdən kim elə eləyə bilər ki, bu yumurta bu masanın üstündə dikinə dayansın? Məclisdə oturanlar bir-bir yerlərindən qalxıb yumurtanı masanın üstündə dikinə dayandırmağa çalışırlar. Ancaq heç biri bunu bacarmır ki, bacarmır. Axırda Kristofor Kolumb yumurtanı özü götürür, onu yuvarlaq tərəfinin yavaşca masaya vuraraq qırır, yumurta masanın üstündə dikinə dayanıb qalır. Əlbəttə, qonaqlar bunu gördükdə, "Aa, bu ki çox asan bir iş imiş, bunu biz də bacarardıq," deyə çığırıb bağırışırlar. Kristofor Kolumb isə soyuqqanlı və nəzakətlə. "Yaxşı, elə isə bunu eləyə bilmək niyə daha əvvəl ağınıza gəlmirdi?"